Videonu izlemeden önce kanala abone olmayı ve videonu beğenmeyi unutmayın. Savaşın dəqiq tarixini Ali Başkomandan bilir. Tanınmış politolog qeyd edir ki, Türkiye'nin regiona gelişi Rusiyanı neytrallaşdıracaq. Ermənistanın baş naziri Nikol Paşinyan dünən Tovuzla həmsərhəd Tavuş bölgəsində olub. Növbəti dəfə sərsən bəyanatlar verib, öz xalqına qələbə və cənnət nağılları danışıb. İyul hərbi toqquşması zamanı erməni ordusunun qalibiyyətli döyüşlərindən dəm vurub. Bundan 10 gün qabaq avqustun 30-unda isə o, işğal altındakı Dağlıq Qarabağda peyda olmuş, cəbhə xəttindəki zastavalara baş çəkmişdi. Son zamanlar Ermənistanın hərbi rəhbərliyinə daxil olan şəxslərdə sərhəd bölgələrində və qoşunların təmas xəttindəki ərazilərdə tez-tez görünməyə başlayıblar. Xüsusən Azərbaycanla Türkiyə arasında hərbi ittifaqın daha yüksək fazaya keçməsi, uğurla davam edən birgə hərbi təlimlər, məxsusən düşmənə göz dağı olan Naxçıvandakı birgə hərbi manevrlər. Abilə Türkiyə və Azərbaycanın müdafiə nazirlərinin yüksək çinli generallarının intensivləşən qarşılıqlı səfərləri, bu səfərlər zamanı işğalçıya verilən bir mənalı və açıq xəbərdarlıq mesajları düşmən tərəfin yuxusunu əməllicə qaçırıb. Məntiqlidir. Həm də o səbəbə ki, Tovuz təxribatından sonra rəsmi İrəvan Azərbaycanın bir qarış torpağı belə güzəşdə getməyəcəyinə heç vaxt olmadığı qədər əminlik hasil edib. Azərbaycanın yeni Xarici İşlər Naziri Ceyhun Bayramovun Rusiyaya ilk rəsmi səfəri isə Bakının imitasiya xətrinə danışıqlara getməyəcəyi qənaətini daşlaşdırmış olub. Bütün bunlar o anlama gəlir ki, əgər təcavüzkar yenə də konstruktiv danışıqlardan qaçmağa davam edərsə, o zaman müharibə qaçılmaz olacaq. Çünki Azərbaycan sonsuza dək öz torpaqlarının işğalına seyirci qalmayacaq. Qısası, Bakının İrəvana son olaraq da inqilabçı başnazir Paşinyana xoş məram kimi Qarabağla bağlı verdiyi son mühlet artıq bitib. Bir sıra təhlilçilərə görə vəziyyət belə davam edərsə, payızda, oktyabr-noyabr aylarında cəbhə xəttinin Qarabağ istiqamətində Azərbaycan antiterror əməliyyatına başlaya bilər. Bəzi məlumatlara görə, hətta bu yöndə son texnik taktiki hazırlıqlar yekunlaşmaq üzrədir. O sırada cəbhəyanı bölgələrdə müdafiə xarakterli işlərin intensivləşdirilməsi bu qəbildəndir. Lakin müharibədə uğur məsələsinin gözlənilməzliyi faktoru ilə də əlaqəli olduğunu nəzərə alsaq, o zaman dəqiq tarixin yalnız Azərbaycanın Ali Başkomandanında olduğunu söyləmək olar. Əlbəttə ki, Azərbaycan müharibə barədə Ermənistanı xəbərdar etməyəcək. 2016-cı ilin aprelindəki kimi qəfil zərbə taktikasına üstünlük verəcək. Eyni zamanda beynəlxalq şərtlər və şərait də ciddiyə alınacaq. Cəbhəyanı kəndlərdə bunkerlərin tikilməsi, hazırlanması normal addımlardır. Mülki əhalini qorumaq lazımdır. Bunu yeni müsavatın canlı yayımında politolog Eldar Namazov deyib. Onun sözlərinə görə düşmən bunu bilirsə, biz də bu haqda cəmiyyəti məlumatlandırmalıyıq. Bizdə könüllülərin orduya cəlb edilməsi istiqamətində addımlardan bir gün sonra Ermənistan da bu haqda qərar qəbul etdi. Deməli, dövlət müharibəyə çox ciddi hazırlaşır. Müharibə ilə vaxt olmalıdır ki, ermənilər onu ağıllarına belə gətirməsinlər. Əsas odur ki, müharibəyə hazırlıqlar gedir, deyə politolog qeyd edib. Politolog antiterror əməliyyatı zamanı Türkiyə amilinin oynayacağı roldan da danışıb. Türkiyənin regiona gəlişi Rusiyanı neytrallaşdıracaq. Əvvəlcə müharibə edib vahid qoşun hissələri yaratmaq lazımdır, yoxsa əksinə? Bu sualların cavabı Ali Başkomandandadır. Məlumatlar ondadır. Şübhə yox ki, Azərbaycan dost tərəfdaş ölkələrdən silah sursatı və ən müasir döyüş sistemlərini yalnızca vitrində paslatmaq, yaxud hərbi paradlarda nümayiş etdirmək üçün almır. Bir nömrəli hədəf ərazi bütövlüyümüzün bərpa edilməsidir. Belə görünür ki, İrəvan xoşluqla ərazi bütövlüyümüzü tanımayacaq. Demək, zopa lazım olacaq. Ancaq bundan ötürü yetərli hərbi güclə yanaşı, daxildə milli barışıq və işğala qarşı yekdil cəbhə tələb olunur. İyul döyüşləri zamanı Bakıda keçirilən orduya kütləvi dəstək nümayişləri, siyasi təşkilatların verdikləri bəyanatlar bu məsələdə problemin olmayacağını göstərdi. Qalır daxildəki milli satqınlar və 5-ci kolonçular. Ölkə daxilində təmizləmə işləri 5-ci kolonun nümayəndələrini hakimiyyət orqanlarından uzaqlaşdırmaq, neytrallaşdırmaq məqsədi daşıyır. Bunu da yeni müsavatın canlı efirində Eldar Namazov söyləyib. Politoloq aparılan islahatların idarə etmədə, rüşvətxorluqla mübarizədə böyük önəm kəsb etdiyini söyləməklə yanaşı əlavə edib. Mən çox istəyirəm ki, bu islahatlar davam etsin. Bununla bağlı bizi böyük çətinliklər gözləyir. Buna görə çox böyük narahatlıq keçirirəm. Geosiyasi məsələlərdə Qarabağ problemin həllində eləcə də daxildə çox ciddi problemlər mövcuddur. Dövlət qurumlarında 10 illiklər boyu rəhbər vəzifə tutanları təmizləmək olduqca çətindir. Üstəgəl, sözü gedən adamların bir çoxu xaricdəki müəyyən anti-Azərbaycan çevrələrinə sponsorlara bağlıdır.
Bu xüsusda əslinə qalsa erməni işğalçıları ilə haqq hesab çürütmək problem deyil, yetər ki, safı özümüzdən olan baltaları vaxtında neytrallaşdıraq. Çünki düşmən önümüzdədirsə, gözə görünməz milli satqınlar yanımızda, içimizdə, arxamızdadır. Qarabağda 4 günlük müharibə Minsk qrupunu fəallaşdırıb, xüsusən həmsədir ölkələrdən Rusiya tərəflərin hərbi əməliyyatları dayandırması və danışıqlar masası arxasına keçməsi üçün güclü təzyiqlər göstərib. Hələlik danışıqların başlayacağını göstərən əlamət yoxdur. Bununla belə açıqlanıb ki, masa üzərində hansısa Lavrov planı yaxud 2011-ci ildə Kazanda prezidentlərin imzalaması üçün nəzərdə tutulan sənədin müəyyən redaktələr edilmiş yeni variantıdır. Hansı ki, həmin sənəd məzmunu artıq bəlli olan Dağlıq Qarabağın yekun statusunun referendumda müəyyən edilməsi müddəasını özündə əks etdirən Madrid prinsiplərinə əsaslanır. Və Ermənistanın keçmiş xarici işlər naziri Vardan Oskanyan deyir ki, hələ ermənilərə Madrid prinsipləri qədər sərfəli olan nizamlama variantı olmamışdı. Belə görünür ki, Oskanyan haqlıdır. Çünki 22 ildir davam edən danışıqlarda Minsk qrupunun irəli sürdüyü təkliflərin heç birində Dağlıq Qarabağın müstəqilliyinə Madrid prinsiplərində olduğu qədər faktiki təminat yaradılmırdı. Üstəlik, ətraf rayonların boşaldılmasının formatı da indikindən daha məqbul görünürdü. Ötən əsrin 90-cı illərinin sonlarında Prezident Heydər Əliyevin göstərişi ilə Minsk qrupunun danışıqlarda tərəflərə ayrı-ayrı vaxtlarda təqdim etdiyi 3 saziş layihəsi mətbuatda dərc edildi. Bu təkliflərdən ikisini paket həll variantını və mərhələli həll variantını Azərbaycan tərəfi danışıqlar üçün əsas kimi qəbul edib. Ümumi dövlət modeli isə rədd edilib. O vaxt bu təkliflər ətrafında geniş polemikalar aparılıb. Qarabağda son döyüşlərdən sonra vasitəçilərin sülh təklifləri ətrafında müzakirələrin qızışdığını, 5 rayon qaytarılır məzmunlu bəyanatları nəzərə alaraq 17 il əvvəl dərc edilmiş sənədlər növbə ilə təkrar nəzərdən keçirilir. Ermənistan rəhbərliyi yaxşı başa düşür ki, Rusiya Dağlıq Qarabağ münaqişəsinə müdaxilə etmək niyyətində deyil. Çünki Rusiya rəhbərliyi Azərbaycanın Ermənistana qarşı ərazi iddiası olmadığını yaxşı anlayır. Azərbaycan işğal altındakı ərazilərini azad etmək istəyir. Bunu APA-ya müsahibəsində Rusiyalı politoloq, Rusiya Siyasi Tədqiqatlar İnstitutunun direktoru Sergey Markov Dağlıq Qarabağ münaqişəsi ilə bağlı proqnozlarını açıqlayarkən deyib. O, Dağlıq Qarabağla bağlı planın yaxın vaxtlarda işə düşəcəyini də söyləyib. ATƏT-in Minsk qrupunun həmsədir ölkələrinin də razılaşdığı vaxt ilə Kazanda təklif olunan formul yaxın vaxtlarda tətbiq olunacaq. Həmin formula əsasən ilk olaraq Ermənistan işğalı altında olan Pəhş rayon Azərbaycana geri qaytarılacaq. Azərbaycan həmin ərazilərə vaxtı ilə oradan məcburi köçkün düşmüş vətəndaşlarını yerləşdirəcək. Daha sonra isə işğal altındakı iki rayon və Dağlıq Qarabağın qaytarılması məsələsinə baxılacaq. Kazanda təklif olunan bu formulun bu hissəsi müəyyən müddət çəkəcək. Dmitri Medvedevin prezidentliyi dövründə Kazanda təklif olunan bu formulun əsas prinsipləri bundan ibarətdir. Ermənistan ilkin mərhələdə 7 rayondan 5-ini geri qaytarır. Həmin rayonlar regionda sülhə təminat vermək üçün hərbisizləşdirilib. Bütün bunların qarşılığında Azərbaycanın Ermənistana etdiyi güzəşt ona qarşı olan bu